14-cü dələsə bağlama dərsin başlayıram. Əgər videonu bəyənsəz, hətmən like eləyin, yoldaşları izlə də paylaşın, subscribe olun, yəni müştərək olun, zəngulə əlamətini də fəal eləyin, ta əvvəli nəfər yolasız ki, videonu tamaş edirsiniz. Bu dələsəmiz müəllim. Si bemol 2-dir, yəni bu qatada harada si görsək, orta teldə 5-ci pərdə ya 5-ci bəndi tutacaq. Vəznimizdə 2, 4, 9-dur. Əvvəldə notların adını deyirəm. Bu do-dir, bu re-dir, mi, mi, re, re, mi, do, re, mi, re. Bəs bu oldu do, mi, re, do, re, re, do, si, si, do, si, la, la, si, la, la, la. Cəhət mizraplarımızda üst, alt, üst, alt hamısı bəqeyvəz 4-cü mizan. 4-cü mizanda do, re, üst, alt, amma re, do, üst, üst. Tün do, üst teldə 5-ci barmağla tutacaq. Bəs bunun mizrabı üst C ola. Bəs olur nəmlə do, re, üst, alt, re, do, üst və üst. Bəqiyəsi hamısı üst, alt, üst, alt olur. Bir də ki, burada bu mizanda da do-yı 4-cü barmağına tutacaq. Yəni, 2-ci pozisyonda orta teldə 4-cü barmaq 24 birim olur. Hop, solfejim başlayayım. Əvvəl mizandan. Do, re, mi, mi, re, re, mi, do, mi, re. Yetişdik burada do noxtaya. Do noxtanın mənisi budur ki, bərgəşt bi əvvəli qətli ya bərgəşt bi do noxtı qəbli. Xob, burada do noxtaya qəbli yoxdur, bəs bərgəşt bi əvvələ qətə. Yəni, bir seydə mücədədən tiçrar edirik. Do, re, mi, mi, re, re, mi, do, mi, re. Bəs burada do noxtanın mənisi bu oldu ki, bu üç dənə mizan iki seri icra oldu. Xob, bir dəməsi. Do, re, re, do, si, si, do, si, la, la, si. Cənə yetişdik do noxtaya. Do noxtaya bərgəş bədə noxtaya qəbli ki, olur nəmənə 4-cü mizan. 4-cü mizanı dobarə titrəyirik. Do, re, re, do, si, si, do, si, la, la, la. Burada nə işləyirdik? 4-cü mizanı ki, vəxt ki, icra elədik. 5-ci mizanı da icra elədik. 6-cı mizanı icra eləyəndə yetişdik do noxtaya. Bərgəş bədə noxtaya qəbli, yəni mizanı çağırıram. Dobarə ki, titrəyirik. 4-cü mizanı icra elədik, 5-cini icra elədik, 6-cı həsf oldu və axır mizanı icra elədik. Bu qismətə deyirik dolab ya volt. Musiqiyə Türkiyədə dolab deyilir, obisi musiqiyədə volt deyilir. Çünki biz mənabəyə Türkiyədən istifadə edirik, bəs biz də dolab gecəfindən biləyək. Bəs seri əvvəldə vaxt ki icra elədik, yetişdik. Do noxtaya, yəni birimizi dolabı icra elədik, do noxtada bərgəşt getdik, mizanı çağırıma. Növbət doğum vaxtı titrar elədik, birimizi dolab həsf elədik və ikimizi dolabı icra elədik. Bəs mən bir seydə bulanı icra eləm. Do, re, re, do, si, si, do, si, la, la, si. Do, re, re, do, si, si, do, si, la, la, la. Bəs əvvəl seri birimizi dolabı icra elədim. Bərgəşdində birimizi dolabı həsr elədim, ikimizi dolabı icra elədim. Xob, gedək saz üstündə icra eləyək. Xob, silərimiz burada bemol 2-dir, yəni orta teldə 5-ci bəndi tutacaq, bu pərdədir. Şumayəsdə olur, 22 prim bir bənd ilərlənmiş, düşür 5-ci bəndə. Do-yı üst teldə 2-ci pozisyonda 5-ci barmağına tuturuq. Mi-yi aşağı teldə 2-ci pozisyonda 1-ci barmağına tuturuq. Re-dəki aşağı teldə azad çalacaq. Əvvəl mizanı icra edəyim. Do, re, mi, mi. Üst, alt, üst, alt. Cəhəti mizrabları idi. Do, mizrabı üst. Re, mizrabı alt. Mi, üst. 2-ci mi, mizrabı alt. Bəs oldu. Do, re, mi, mi.
içimizi mizan. Re, re, mi. Re, re, mi. Üst, alt, üst. Üçüncü mizan. Do, mi, re. Do'ya üst vurduk. Mi'ye aşağı telden alt vurduk. Sonra re'ye gene üst vurduk. Üst, alt, üst. Do, mi, re. Hop, yetişirik do noktaya. Bir de belgeçt. Evveli kataya. Do, re, mi, mi, re, re, mi. Do, mi, re. Hop, dördümüncü mizan. Do, re, re, do. Do üst, re alt. Re üst, do da üst. Bas oldu. Üst, alt, üst, üst. Do, re, re, do. Hop, beşinci mizan. Si, si, do, si. Si, içimizi mizan, içimizi parmağıyla tuttuk. Do'ya burada dördümüncü parmağından 24 prim olur. İçiminci pozisyon orta telde dördümüncü parmak. Bəs bu içiminci orta telde içiminci parmak si, dördümüncü parmak da do. Bəs oldu nəmlə si, si, do, si. Hop, idaməsi altıncı mizan. La, la, si. La da birinci barmağınla ikinci pozisyon orta teldə. La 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 si. Burada iki nöqtə varımızdır. Bərgəş gedirik. Mizanı çağırma. Do, re, re, do, si, si, do, si, la la la. Bərgəşində birinci dolab həsf oldu. İkinci dolabı çaldıq. Çola la la la. Bəs dördümüncü mizandan bir şey də deyirəm. Do, re, re, do, si, si, do, si, la, la, si. Do, re, re, do, si, si, do, si, la, la, la. Dersimiz kurtuldu. Muvaffak olasınız.